bu il 20 yaşını qeyd eləyəcək və biz onun iplə kompozisiyasını izləyəcəyik. Belə buradaca tamaşaçılarımıza bir məqamı çatdıraq ki, gimnastikada bütün elementlərin bir standart ölçüsü, çəkisi var, amma ip yeganə elementdir ki, burada gimnastlara sərbəstlik verilir və bu alət bəli, yəni gimnastların boyuna uyğun ölçülür. Sadəcə olaraq ipin üstündə bir düyün olmalıdır. Yəni ki, bir ucun, hər ucunda bir düyün olmalıdır. İki düyün olma icazə verilmir. Və yarışdan qabaq əlbəttə ki, bütün bu alətlər yoxlanılır. Yoxlanılır, bəli. Və hətta çıxışdan sonra da bir daha da yoxlanılır. Gimnasta icazə verirlər ki, artıq zalı tərk etsin. Çünki yoxlanışdan sonra o gedib başqa alətlə də çıxış edə bilər. Təbiyyətçi solaxaydı bu gimnast. Ümumiyyətlə, bilmirəm, mən öz fikrimi bildirmək istəyirəm. Yəni ki, bir mütəxəssis kimi. Zənnimcə, solaxay olan gimnastlar o qədər də baxımlı olmur. Bilmirəm, bu mənim fikrimdir. Hətta gələcəkdə belə gimnastlar heç qrup komandasında da iştirak edə bilmir. Çünki hamı gərək eyni hərəkət.